Can üstüne can can yol gözdür yol gözdür ale sultanım imdadıma gel olacağım adam olacağım can sana kurban olacağım ya Bunun cevabı məni hər yerdə Allah, Allah. Başında okumuşam, evdə okumuşam. Noha xan atmasa müstəmiyədən sənin cevabı var. Əvvəl, hər yadı rəqiyyəndi o yan yaradı. Ey qollar içən Dursun benim yüreğim yaralı kardeş Meşgul kimi kardeş yürek paradı Bir de ben burada işare var mənzirə çizdiyəcəyəm Az sahibiz nə? Əbəl fəz elə bəyan sözümü Qan büləyib çözümü Yüz müsliyəm rəhm ilə olur gönül Olur gönül çöməzdə var qardaş Qorma gələr